Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Aygün Kazımovanın qızı İlqarədən xəbər var. Biri az xəbər verir ki, İlqarə sosial media hesabında yeni fotosunu paylaşıb. Fotoda İlqarənin alt paltarında görünməsini izləyiciləri bir mənalı qarşılamayaraq tənqid ediblər. Tənqidlərdən sonra isə İlqarə fotonu silməyə məcbur olub. Həmin fotonu təqdim edirik. Aparıcı Xoşqədəm Hidayət qızı ilə şairə Nazilə Səfərli arasında uzun müddətdir davam edən məhkəmə işi başa çatıb. Məhkəmə qərarına əsasən Səfərli aparıcıdan üzr istəməli idi. Bir müddət əvvəl isə şairənin üzr məktubu bəzi sosial şəbəkə profillərində paylaşılıb. Məsələ ilə bağlı axşam aza müsahibə verən Nazilə Səfərli bildirib ki, üzr məktubunu o yazmayıb. O söyləyib ki, qarşı tərəfdən nə yazılı, nə də şifahi formada üzr istəməyib məhkəmə olanda Bakıda deyildim. Yazıblar ki, güya mən üzr istəmişəm. Mən də bir ay dincəldim. Bir çox insanlar məsələnin nə olduğunu məndən soruşur, savadlılarsa bunu soruşmadı. Savadlı adam görür ki, üzr istəmək belə olmur. Cahillərə necə başa salım? Məhkəmə çoxdan bitib. O sözü deyən şəxs özü üzr istədi. Mənim üzr istəmək fikrim yoxdur, olmayıb istəmədim də. İddia edilirdi ki, müsahibədə ərim keçmişdə xoş qədəmi yox, məni seçdiyi üçün məndən qisas alış sözünü işlətmişsiniz. Siz isə belə bir ifadə demədiyinizi açıqladınız. Niyə məhkəmə bu həddə çatdı sualına Səfərli belə cavab verib, bütün bu işlərin başında dəxilsiz məişət mövzusu var idi. Onlar məni Xəzər TV pəncərəsindən mənə aidiyyatı olmayan biri ilə vurdular. Nəslimdə nə qədər adam var, kimisə çıxıb məndən şikayət etməsi düzdür, hər nəslin bir çürük alması var. Bunun mənə nə aidiyyatı var? Respublika üzrə pensiyaların sentyabrın 15-də tam ödənilərə yekunlaşdırılması nəzərdə tutulub. Biri az xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilir ki, həmin gün güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyası ödəniləcək. Koronavirusa yoluxan əməkdar artist Yaqub Zurufçunun vəziyyəti ağırdır. Biri az xəbər verir ki, bu barədə APAE sənətçinin həyat yoldaşı Aynur Zurufçu məlumat verib. Yaqubun vəziyyəti yaxşı deyil, həkimlər ümid verici heç nə demir. Yaqubun əvvəllər böyrəklə bağlı hər hansı problemi olmayıb. Bu koronavirusun fəsadıdır. Xatırladaq ki, əməkdar artist Yaqub Zurufçu bir neçə gün əvvəl koronavirusa yoluxub. Onu dərhal yeni klinikanın reanimasiya şöbəsinə yerləşdiriblər. Həkimlər Zurufçunun vəziyyətini stabil ağır olaraq qiymətləndirirlər. Qeyd edək ki, Zurufçunun müalicəsini birinci vitse-prezident Mehriban Əliyeva nəzarətə götürüb. Xəbər verdiyimiz kimi müğənni Səyyad Əlizadə koronavirusa yoluxub. Yeni Sabah az xəbər verir ki, vəziyyəti ağır olan sənətçi xəstəxanaya yerləşdirilib. Ötən gün Əlizadənin həyat yoldaşı da xəstəxanaya aparılıb. Onun vəziyyəti yaxşıdır. Qeyd edək ki, Əlizadə və Xanımızıq qəsəbəsində yerləşən modul tipli xəstəxanaya yerləşdirilib. Cıv bazisi üzrə İtaliyanın Augusta limanı şərtləri ilə Azərbaycanın yüngül neftinin qiyməti sentyabrın 13-də 73,98 dolar barı təşkil edib ki, bu da əvvəlki göstəricidən 0,57 dolar barı çoxdur. Bu barədə Yeni Sabah azı ölkənin neft-qaz bazarındakı mənbə bildirib. FO bazisi üzrə Türkiyənin Ceyhan limanında Azərbaycanın yüngül neftinin qiyməti 73,32 dolar barı təşkil edib ki, bu da əvvəlki göstəricidən 0,58 dolar barı çoxdur. Novorossiysk limanına yüklənən Urals neftinin qiyməti isə 70,63 dollar barı təşkil edib ki, bu da əvvəlki göstəricidən 0,07 dollar barı azdır. Şimal dənizindən hasil edilən Brent dated etalon növlü neftin qiyməti 72,84 dollar barı olub ki, bu da əvvəlki göstəricidən 0,45 dollar barı çoxdur. Vaksin olmadığı üçün təhsil müəssisələrinə buraxılmayacaq təhsil işçilərinin əmək haqqı məsələsi ilə bağlı hələ ki məlumat yoxdur. Yeni Sabah az xəbər verir ki, bunu Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə hazırda təhsil müəssisələrinə əks göstəriş sertifikatı təqdim edilir. Proses davam etdiyindən rəqəmlər gündəlik olaraq dəyişir və say demək mümkün deyil. Lakin peyvənd olunmayan və əks göstəriş eyni zamanda immun sertifikatı təqdim etməyən müəllimlər təhsil müəssisələrinə buraxılmayacaqlar. Qeyd edək ki, sentyabrın 22-sində ümumi təhsil müəssisələrində aşağı sinif şagirdləri, sentyabrın 29-unda isə orta və yuxarı sinif eləcə də ali və orta ixtisas təhsil müəssisələrində ənənəvi tədris bərpa ediləcək. Füzuli şəhərinin baş planının hazırlanması ilə bağlı elan edilən tender başa çatıb.
Nəticəyə uyğun olaraq Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin Ərazi Tikinti Planlaşdırma Mərkəzinin prosesinin icrası üçün tenderin qalibi olan Bakı Dövlət Layihə İnstitutuna 991,2 min manat ödəyəcəyi açıqlanıb. Göstərilən bu məbləğin böyüklüyü müəyyən şübhələr oyadıb. Sosial şəbəkə istifadəçiləri bu layihə üçün təxminən 1 milyon manat vəsaitin ödənilməsini büdcədən pul silmə fəndi kimi qiymətləndirirlər. Mövzu barədə Yeni Sabah azı danışan iqtisadçı ekspert Natiq Cəfərli qeyd edib ki, hər şey baş planın hazırlanma səviyyəsindən asıldı. Hazırda onunla tanış deyilik, əslində bir şəhərin baş planının hazırlanması daha bahalı ola bilər. Məsələn, Bakının baş planı ilə bağlı Azərbaycan hökuməti Bakı Şəhər İcra Hakimiyyəti bir neçə dəfə tədbirlər görüb. Bəlkə də bu yolda indiyədək milyonlarla vəsait mənimsənib və yaxud da istifadə olunub. Ancaq hələ də ortalıqda normal işlək bir baş planın olduğunu görmürük. Tez-tez dəyişdirilir, əlavələr edilir. Füzuli şəhəri ilə bağlı da konkret olaraq baş plan açıqlanandan sonra bilmək olar ki, işin həcmi nə qədər olub. Əslində, baş planın hazırlanması təkcə çerkör çəkmək, ofisdə oturub hansısa proqramlarla bunu həyata keçirmək deyil. Burada əraziyə dəfələrlə səfərlərin təşkil olunması, ölçülərin aparılması da daxildir. Ekspertin fikrincə, Füzulinin baş planı beynəlxalq standartlara uyğun olacaqsa, bu böyük vəsait deyil. Yox, əgər görəcəkləri iş ancaq ofisdə oturub şəhərin gözəl şəklini çəkmək və ya internetdən gözəl ideyalar tapıb kağız üzərinə köçürməkdirsə, 1 milyon manat çox böyük vəsait sayılacaq, yəni hər şey işin həcm və keyfiyyətindən asılıdır. Sentyabrın 15-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Sabah azı verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 27-30 dərəcə isti, Bakıda 20-22 dərəcə isti, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70%, gündüz 40-45% olacaq. Tibbi meteoroloji proqnoz sentyabrın 15-də Abşeron yarımadasında mülayim xəzri küləyi və komfort temperatur şəraiti gözlənilir ki, bu da meteo əsas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-22 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq. Teleoperator Cabbar Məmmədov 74 yaşında uzun sürən xəstəlikdən sonra vəfat edib. Bir az qaynar infoya istinadən bildirir ki, bu barədə onun oğlu Kamal Məmmədov məlumat yayıb. O bildirib ki, Məmmədov Maşdağıdakı Seyidlər qəbirstanlığında dəfn edilib. Qeyd edək ki, o uzun müddət Lider TV-nin operatoru olub. Allah rəhmət eləsin.